Biz ürəklərdə yaşamaq üçün irəli getdik. Biz əbədi var olmaq üçün bu yolu seçdik. Dünyada hamının öləcəyi bir gün var. Biraz gec, biraz tez. Axır əvvəl hamının gedəcəyi bir gün var. Dünyanı nurlandıran günəşin də sönəcəyi bir gün var. Bizim nurumuz əbədidir. Biz qürub etmədik. Vətəni sevmək imandandır. Vətən namusdur, şöhrətdir, şandır. Kim vətənin, elin, obasın sevdi, o kəs tarixin səhifəsində ölməz qəhrəmandır. Quranda şəhidlik varsa demək ölmədik. Qəlbin şəfası, dərmanı, mərhəmətdir dünyada. Qəlbin səlim, ixlas ilə itaətdir dünyada. Qəhrəmanlığın rəmzi cəsarətdir, qeyrətdir dünyada. Biz şərəfi hər şeydən üstün bildik. Zalıma çevrilər dostun, dünya onu cəzb eyləsə, qəm yemə, naxələflər sənə yüz eyb eyləsə. Sənə namərd neynər, gər Allah səni istəsə, biz, bil ki biz haqq üstə bayrağa büküldük. Mərd oğul ölsə də yüksələr bayraq kimi. Mərd oğul ölsə də yüksələr bayraq kimi. Dünya namərdin olsa da tanınar alçaq kimi. Xain fərari saxta yolla qəhrəman olsa, görünər ağ paltarda qara yamaq kimi. Dünya həyatı mərdlər üçün sayılar yerə düşən yarpaq kimi. Bil ki biz Allaha xatir şövq ilə can verdik. Bilirik ki, əgər qayıtmasaq, ata anamız saxlar yasımızı. Ağlar gözü, qucaqlar öpər başdaşımızı. Gözünün yaşı ilə anam yuyar məzarımızı. Gözünün yaşı ilə anamız yuyar məzarımızı. Bizi bağışlayın ki, sizinlə sağ ikən görüşə bilmədik. Biz vətən üçün eşqin piyaləsini nuş etdik. Biz ürəklərdə yaşamaq üçün irəli getdik. Əbədi var olmaq üçün bu ağır yolu seçdik. Bu ağır və necə deyərlər, çətin, ondan sonra zəruri, bizə vacib olan bir yol idi.